Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinken keçirdiyi mətbuat konfransında jurnalistlərdən biri ona maraqlı sual ünvanlayıb. Media nümayəndəsi Vaşinqtonun hansı səbəbdən dünya ölkələrinə ikili standartla yanaşdığını və ədalətsiz davrandığını soruşub. Dövlət katibi bu sual qarşısında səssiz qalmayıb və ölkəsinin mövqeyini müdafiə edib. Do we have a double standard? The answer is no. Biz ölkələrə ikili standartla yanaşırıq? Xeyr. Bu hesabatdan da aydın olduğu kimi, biz bütün dünyada insan hüquqlarına və ümumi vəziyyətə nəzər salarkən hamıya eyni şərtləri tətbiq edirik. Bu şərtlər isə sözü gedən ölkənin bizimlə dost, rəqib və ya müttəfiq olmasından asılı olaraq dəyişmir. Bu bizim üçün çox vacibdir. Qəzza məsələsinə gəldikdə isə, birincisi biz müharibənin başladığı ilk gündən bəri mülki şəxslərin müdafiəsini artırmaq, habelə ehtiyacı olan qəzzallara humanitar yardımın çatdırılmasını asanlaşdırmaq üçün əlimizdən gələni etməyə çalışırıq. İnsan haqlarının pozulması və beynəlxalq humanitar hüququn pozulması məqamları ilə bağlı isə onu deyə bilərəm ki, hazırda departament daxilində qaldırılan bir sıra məsələlər var. Həmin proseslər hələ də davam edir. Məlumat üçün bildirək ki, İsrail ilə Həmas hərbi qruplaşması arasında müharibə 2023-cü il oktyabrın 7-sində başlayıb. Ötən bu müddət ərzində Qəzzada ölənlərin sayı 34.200-ə, yaralananların sayı isə 77.200 nəfərə çatıb. Rəsmi Vaşinqton isə bütün bunlara baxmayaraq İsraili müdafiə etməyə də davam edir.